Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli görmələr. İstiqlal gündəlik xəbərlərimizi görüşünlərini qarşılamız. Mən Abdullah Yalğun. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərlərini huzurunuza sunumuz. Qınamızı diqqətlər ekranımızda olsun. Xitay yeni bir türküm ictimai təşkilatlarını qanunsuz deyə elan qıldı. Xitay rejimi bu yıl müstəbit komünist hakimiyetinin bexatirliki üçün tazalaş hərəkəti qozğan bulup, üçüncü türkümde yeni bir qısım ictimai təşkilatlarının qanunsuz ikenlikini elan qıldı. Xitay Xalq Torunun xəbər qilishçe, Xitay Xalq İşleri Ministerliği atılmış qanunsuz ictimai təşkilatlarına zərb biriş, tüzəs salmaqını yenimi zorayt işnamıda 1. sentabr 2023 yılı 3. türkümde atılmış qanunsuz ictimai təşkilatlarının isimlikini elan qılğan. Xəbərdi qeyd qılınışca, Xitay rejimi qanunsuz təşkilat deb dəva qılğan təşkilatlar içində Cunhua Sənət Tərəqqiyat Birləşməsi, Dövlət Mədəniyyət Sənət Diplomatiya Cəmiyyəti, Xitay Strategiyelik Tərəqqiyat İlmi Quruluş Tədqiqat İlmi Cəmiyyəti, Məmləkətlik Til Ədəbiyyat Maaribi Tədqiqat Mərkəzi, Cunhua Puşi Mədəniyyət Tədqiqat Cəmiyyəti, Xitay Matematika Maarib Tədqiqat Cəmiyyəti, Xitay Quruluşqa Xəridar Çaqırış Setiveliş Cəmiyyəti, Xitay Bir Bəlvaq Bir Yol Sodigərlər Uyuşması, Məmləkətlik İctimai Psixiki Mülazimətini Bahalaş Mərkəzi və Xitay Məhsulat Sübətini Nəzarət Qılış Komiteti qatarlıq 10 orun bar ikən. Xitay Xalq İşleri Ministerliği yana Xitay puhralarını bu təşkilatlarının faaliyet yip uçunu bayqıgan haman alaqadar orullarga paşqılışqı çağırgan. Küzetkücüler Xitay'nın Şərq Türkistan'da icra kılvatkan irqi qırğınçılıq cinayeti, Tibet'de icra kılvatkan asimilasiya terror siyaseti, Tayvan ve rayondaki koşun devletlerine karşı kılvatkan zoravallı kılmışları sebeplik xalqaranın ayıplışıgı fışırğanlıqını, içki cahettimu karşılıqı düşkelgen Xitay rejiminin karşılıqlarını tüp yıldızdan yoktuş üçün her xil bahanlar bilen ictimai təşkilat ve urgallarını taqaşqı başlıqanlıqını bildirişmekte. Xitayparast Uyghurlar sadaqatını bildiriş üçün Beijing'a bardı. Xitay taratqolarının xəbəriga asaslanğanda 31 avqustdan 3 sentabrgacə Beijing'da 11 növbətlik Xitay məmləkətlik mühacirlər qurultayı açılğan bolub, məzkur qurultayğa Xitayğa yantayaq bolub gələn tunulğan Xitayparastlardan Türkiyədəki Sabir Buğda, Antalya Xitay mühacirlər cəmiyyətinin məsuli Mahinur Güli və İzmir Xitay mühacirlər cəmiyyətinin məsuli Wang Xinhua, İstanbuldakı Xitay Birliksəb Fronti cəmiyyətinin məsuli Çingvey qatarlıqlar qatnaşqan. Yığında Xi Jinping söz qılıb, çət əldəki Xitay pərəslərinin atılmış vətənin birlikini qoğdaşdı körsətkən xizmətlərə yuqarı baha bergən və rəhmət etqan. Məlum buluşca, Antalya Xitay mühacirlər cəmiyyətinin məsuli Mahinur Gülinin yoldaşı Xitay ikən. Küzetkücüler Uyghur halkı tarihteki en iğir paciye ve bastırışını baştan geçirvatkan muşundak peyitlerdi mu? Yenili özlerini bu milletin deb adaydıgan bir kısım mankurtlarının çet eldeki Uyghurlarının hissiyatını mı közge ilmasın? İşgaliyetçi Xitay rejimiğe bimalal sadakatmenlik bildirişi ve iğiz burun yalışıp yürüyüşlerinin keçirgüsüz cinayet ikerlikini, Şarkı Türkistan halkının onlarını mengü keçirmeydiğallıqını, onları Xitay'a her kancı sadıklık bilen hizmet kılgan takdirdi mu? Aqibetinin ilgirki xaillerinin gidin pariklanmaydıqanlıqını bildirişmekte. Xitay bilen hemkarlaşkan garip şirketleri bexatirlik meselesiyle duş geldi. Xitay bilen garipnin ciddi vaziyeti künseri küçeygen bolup, Xitay bilen şirikçilik münasibeti bolgan Goldman Sachs, Xitay İgilik Hukukluk Baylıq Fondığı Mäbliğ Salgalıqı sebeplik bexatirlik meselesiyle duş geldi. Fransiya Xalqara Radiosunun 4. sentabrdagi xabarida bildirilishicha, Mäbliğ Selish Bankisi Goldman Sachs Xitay Devlet İlkidiki Fondu bilen birlikte kurulgan fondu arqalıq Amerika ve Angliyadaki bir neçe şirketini setib alğan. Bu şirketler içindeki tor bexatirlik ticaret şirketinin biri Angliya hükümetini mülazimet bilen təminləydikən. Angliya pul muameli vaqt gezinin aşkarlışca Goldman'ın ticaret işleri garip devletlerinin çet elden gelgen bivasta mablağını tekşürüşü, bulup mu Xitay'dan gelgen mablağını tekşürüş vaziyetinin şamalığı duş gelgen. Pul muameli vaqt gezdi yakında bu fond ve onun ticaretini bivasta bildiğin birkaç kişinin sözünü nakil geldirip haber kılışca, Goldman Sachs ve Xitay İgilik Hukukluk Baylıq Fondi Mäbləğ Seliş Şirketi 2017 yılı Xüsusi Mäbləğ Seliş Hemkarlıq Fondunu kurgan. Bu fond 2 milyard 500 milyon dolar mäbləğ toplugan bulup, Goldman Fondunun mäbləğini işiltip 7 şirket bilen Saudi gelişimi tüzgen. Saudi nişan körsetküçüsü işçiden yarışarıdaki təminləş zəncirini izqoğlaydıgan İgilik Tikləş Şirketi
Bulut hesaplaş məsləhətçiliki organı, doğru təkşürü şirketi və süni idrak bilən təminləş şirketi, uçuqçısız ayırıplan və tokluq avtomobilini batariya bilən təminləydiğən sistemi işləb çıxarğıcı şirket qatarlıqlarını öz içi qalıdıkən. Pulma ameli vaxt gezinin körüstüşcə Goldman Sachs bu sodunun heç bolmağanda Xitaydan gelgen dövlət məbləği bilən təminlənganlıqını etmiğən. Bildirilişçə, Amerikanın sabıq prezidenti Trump 2017 yılı noyabrda Xitayını ziyaret kılganda Xitay məbləq sili şirketi və Goldman Sachs'nın Xitay-Amerika işləb çıxırış həmkarlıq fondu qurduğallıqını ilan kılgan. Bu məbləq asaslıqı Amerika sanayət şirketlerine silindikən. Pul muameli vaqt kesinin körüstüşçə, yıqınqı yıllarda Beijing bilən Qərb otrisidiki ziddiyet künsiri küçüyüvatqan peyiddə Goldman Sachs bu fondunun faaliyetini küçəyitib, 2021 yılı 4 qetim, bultur 1 qetim məbləq salgan. Onlarının biri Angliyanın süpət qohnaməsi, təkşürüş və məsləhət biliş mülazimət şirketi Lawson Grohe ikən. Bu şirkətdə Xitayının məbləği bolğanlıqı səbəblik, çətəl sodigərlərinin bixətərlik əndisini kəldirib çıxarğan. Xitay pulunun kursi çüşükü başladı. 5. sentabr Xitay pulunun kursu da uda çüş əhvali körülgən deyken, Xitay pulu bir gün içində qatlıq besimğa uçura səbəblik ən dövən səviyyəyi yetib, 7.129-a çüşkən. Gerçi Xitay Xalq Bankisi Xitay pulu kursunun çüşünün aldığını ilişki tirişi vatqan bolsa mı, bırak 7.13 Xitay puluğa 1 dollar seti valadığan səviyyəyə yeni bir qıtım yıqınlaşqan. Xalqara xəbərlər torunun xəbərdə bildirilişcə, çigra sırtıdaki yuanmo çüşüb 200 noktaya yıqınlaşıb ən tövən səviyyəyə yetkən. Ən tövən bolğanda 1 dollar 7.129-a çıqqan. 5. sentabr çət əl məbləği 1 saatda 4 milyardını buzub taşlab, A payçəki və Hong Kong payçəkinin tövəllişini kəltürüb çıxarğan. Sallıq məlumatı körüstülüşcə 8. aydaki Xitayının Tür Başqoruş İnstitutu PMI mülazimeti 51.18-ge yetken bulup 7. aydaki seliş durğanda 2.13% çüşüb mülkerdikidin tövən bulup bu yıldaki ən tövən səviyyəyə yetken. Tarmaq türdeki sallıq məlumatlarda körüstülüşcə 8. ayda mülazimet kəsbideki təminləş və ihtiyacının keyinişi astılıqan. Sodu pəaliyyəti körsətküçü bu yıl keyiniş cəriyanda ən tövən səviyyəyə çüşüb qalğan. Yeni zakaz körsətküçümü səl tövəlligən. Taşqı ihtiyac körünərlik acizləb eksport sodisi umutsuzluq ufçurğan. 8. ayda mülazimət kəsbinin yeni eksport zakaz körsətküçü bu yıl tüncü qatım halqılıq noxtadın tövəlligən. Dövlət işi ihtiyacının yeterlik bolmaslıqı və taşqı ihtiyacının tövəllişi mülazimət kəsbi şirkətlərinin işinç nisbitinin tövəllişini kəltürüb çıxarğan. 8. ayda sodu mülker körsətküçü kiniş nəticisi də buldur 13. aydın bu yankı ən tövən çəkü çüşüb qalğan. Erdoğan Putin bilən körüşdi. Türkiye Prezidenti Recep Tayyip Erdoğan, Rusya Prezidenti Vladimir Putin'in təklifine binaen Rusya'nın Soçi şehirde hizmet ziyareti de bulmaqda. Türkiye Avazi Radyosu haberde bildirilişçe, Erdoğan bilen Putin'in Rusya'nın Soçi şehirdeki söhbeti başlanğan bulup, Prezident Erdoğan söhbetin ilgiri muhbirlarga bayanat berip, Putin bilen körüşkendiğin kiyin dünyaya berildiğin ufkur, bulup mu terakki kılmağın Afrika devletlerine karada taşlandığın kademler doğrusudaki ufkur indayın muhim diyen. Erdoğan yine növetti bizden Türkiye bilen Rusya otrisidiki taşkı soğudu miktarımız 62 milyar dolar. Biz 100 milyar dolarlık nişanı karab menevatkallıkımızdan indayın hoşalımız deb takitligen. Rusya prezidenti Putin bolsa biz yakın gelgüsü de Türkiye bilen gaz ve başka sahalarda muhim kademlerini taşlayımız. Ukrayna krizisini müzakere kılımız. Sizler açlık gelişimini kün tertipke elip kirisiler. Biz bu haqda söhbet ötküzüşke tayyar digerlerini kayıt kılgan. Putin körüşte Recep Tayyip Erdoğan'a Erdoğan namlıq hüccetlik filmini təqdim kılgan. Şarkı-Canubi Asiya Elleri İhtibakı yığını çağırıldı. Şarkı-Canubi Asiya Elleri İhtibakı'nın 43. növetlik başlıklar yığını 5. sentabirden 7. sentabir küllürgece Hindonezya'nın paytaxtı Jakarta'da çağırıldı. Türkiye Avası Radyosu haberde bildirilişçe Şarkı-Canubi Asiya Elleri İhtibakı'nın 43. növetlik başlıklar yığını da azad devletlerinin iktisadi bir gevdeleşiş ve rayonluk meseleleri müzakere kılındıken. 26. növetlik Xitay Şarkı-Canubi Asiya Elleri İhtibakı başlıklar yığını, Xitay, Japonya, Canubi Koreya, Şarkı-Canubi Asiya Elleri İhtibakı başlıklar yığını, 18. növetlik Şarkı Asiya Elleri başlıklar yığını ve Şarkı-Canubi Asiya Elleri İhtibakı Hindi-Tiniç Okyan Munbiri yığını çağırıldıken. Başlıklar yığını da bir Birmedeki herbi siyasi özgürüş, devamlaşıvatkan içki dokunuşlar keltürüp çıkargan meseleler, Canubi Xitay denizideki ilgili hukuk ıhtılapları, Xitay bilen Amerika otursu da barğansırı soru yuvatkan rikabet, nüfus görüşü qatarlıq meseleler, 10 devlet rehberinin kün tertip maddeleri qatarıdan uğrun alıdıken.
Xitay Xi Jinpingnin G20 başlıqlar yığınığa qatnaşmaydığanlığını uqdurdi. Xitay rejimi raisi Xi Jinping 9-10 sentyabr günleri Hindistanın paytaxtı Yeni Dehlide ötküzüldigan 20 devlet guruhi başlıqlar yığınığa qatnaşmaydıken. Xitay Taşqi İşlar Ministerligi bayanatçısı Mao'nın Beijing'de ötküzgen kündelik muhbirlarını kütüveliş yığınıda 20 devlet guruhi başlıqlar yığınığa devletige vakaleten baş minister Li Qiang'nın qatnaşıdığanlığını bildirgen. O, Xitay'nın 20 devlet guruhini dünya iqtisadi ve pul muamili hemkarlıqının muhim münbiri deb qaraydığanlığını tilgayılıp, bu qetim yığında Xitay vekilleri ömekige Li Qiang'nın riyasetçilik qilip, 20 devlet guruhinin xalqara iqtisadi hemkarlıq ve yarışarı terakiyat cihetdeki rolünü ta'kidlaydığanlığını eskertgen. Xi Jinping 2008 yılından bu yan her yılı kararlık ijilibatkan 20 devlet guruhi başlıkları yığıldırığa bivasta qatnaşmağan tünce Xitay reisi bulundigen. Bayanatçı Mao'nın Xitay'nın başlıkları yığından kütüdüğaları hakkıda toxtulup, 20 devlet guruhinin dünya iqtisadi besimi sıkılıbatkan ve terakiyatı yeni xırıslar yüz beribatkan bir payıda iqtisadının əsligi gelişi ve imkaniyetlik sigil eşini qolğa keltiriş üçün ortak tonuş hasıl kılıp, ortak güllünüş ve terakiyat signallarını berişini ümit kılımız dep jar salgan. Hürmetli körmelerimiz, şuna kılıp bugünkü haberlerimiz müşerde ahırlaştı. Ertik programımızda görüşürüz. Aman bu gayistler. Assalamu alaikum ve rahmetullah.